Goranboy rayonunda vətəndaşə məxsus evə sürünənlər daraşıb rayonun Qaradağlı kənd sakini Murad Muxtarov bildirib ki, artıq ona məxsus evə bu ay 6 ilan daxil olub. Ev sahibi onları öldürdüklərini qeyd edib. O bildirib ki, yay fəsli olmasına baxmayaraq artıq evdə və həyətdə ondan çox ilan görünüb. Onun sözlərinə görə, sürünənlərə qarşı xüsusi dərmanlama işləri aparsalar da hələlik heç bir nəticəsi yoxdur. Əksinə onların sayı günü-gündən çoxalır. Mən işdən gələr zaman gəldim görüm ilan. Oradan geldi, girip hamam otağına girirdi. Girdi, ben onu çektim, kapatkayla vurdum, öldürdüm. 6, 7 ve böyle kapıda öldürmüşük beləsini, balalarını çok öldürmüşük kapıda, evde. Kapıda da böyle irilerini böyle öldürmüşük. Qeyd edək ki, kənd ərazisindəki əkin sahələrində də çoxlu sayda ilanlara rast gəlinir. Nailə İbrahimqızı, Şamxal Cəlloğlu, Səs TV, Goranboy.